Amerika Birleşmiş Ştatları prezidenti Joe Biden Donald Trump'la keçirdiyi seçki öncəsi debatda çıxışından sonra yaranan narahatlıqların aradan qaldırılması istiqamətində ciddi addımlar atmağa çalışır. Biden'in xüsusilə debatın əvvəlində tərəddüdlü nitqi və fasiləli şərhləri öz partiyasının üzvləri arasında onun daha 4 il ölkəyə rəhbərlik etməyə qadir olmadığı ilə bağlı həyəcan doğurub. Bilirəm ki, mən gənc deyiləm. Bu aydındır. Əvvəlki kimi gümrah yerimirəm, rahat danışmıram. Ancaq hələ ki, nəyin düzgün, nəyin yanlış olduğunu bilirəm. Bu işi necə icra edəcəyimi, qoyulan məqsədlərə necə nail ola biləcəyimi bilirəm. Milyonlarla Amerikalı kimi yıxılanda necə ayağa qalxacağımı da bilirəm. Roli şəhərində tərəfdarları qarşısında çıxış edərkən, Biden debatda olduğundan daha gümrah görünürdü. Onun debatdakı çıxışı Demokrat Partiyasının üzvləri arasında şübhə doğurub. Boğuq səslə danışan prezident vergi siyasəti ilə bağlı sualı cavablandırarkən, Medicare istinad edərək cümləsini bitirmək istəsə də, söhbətin məğzini itirib. O bir neçə dəfə məsələyə aidiyyatı olmayan mövzulara keçib və fikirlərini çatdırmaqda açıq-aydın çətinlik çəkib. Arda-arda təxribat xarakterli bəyanatlar səsləndirən Donald Trump isə əksinə olduqca təmkinli görünürdü. Amerika Birləşmiş Ştatları vətəndaşlarının əksəriyyəti hesab edir ki, Demokratlar Partiyası prezident seçkilərinə ölkənin hazırki lideri Joe Biden'ın əvəzinə başqa namizəd irəli sürməlidir. Bu barədə məlumat Morning Consult tərəfindən aparılan və Access portalında dərc olunan sorğunun nəticələrində yer alıb. Məlumata görə sorğuda iştirak edən seçicilərin 60% demokratların prezidentliyə namizədinin mütləq dəyişdirilməli olduğunu düşünür. Respondentlərin 45% isə hazırki dövlət başçısını yenidən Amerika Birləşmiş Ştatlarının prezidenti kimi görmək istəyir. Eyni zamanda rəy soruşulan amerikalıların 44% respublikaçı Donald Trump'ı dəstəkləyib. Sorğu iştirakçılarının 57% isə Trump'ın debatda Biden'dan daha yaxşı çıxış etdiyini deyir. Hesab edirəm ki, bu kampaniyaya ziyan vurur. Demokratlar kongresdə prezident Biden'ın əvvəlki vəzifələrinə qayıtmaq iqtidarında olub-olmaması barədə qərar verməlidir. Onlar başqa namizəd irəli sürməlidirlər. Trump bu debatlarda qalib gəlib. Düşünürəm ki, bu məqamda kimin daha güclü olduğuna baxmağa dəyməz. Amma Trump'ın daha yaxşı vəziyyətdə olduğunu düşünürəm. Başqa ölkələrlə sövdələşmələr apardığını bilir. Bizə lazım olan budur. Daha müharibə istəmirik. Çünki Amerika xalqı daim mübarizədə yaşayır. Nə demək istədiyimi anlayırsınız. Mövcud qaydalara görə Biden'ın səhhəti ona xidmət etməyə mani olarsa, vitse-prezident Kamala Harris onu əvəz edəcək. Lakin bu, onu avtomatik olaraq demokratların namizədə etmir. Eyni zamanda araşdırmalar Harris'in Donald Trump'la rəqabət apara bilməyəcəyini göstərir. Onun bəyənilmə reytingi 40%-dən aşağı düşüb. Bu isə Biden'ın göstəricisindən də aşağıdır. Mümkün alternativ namizəd Kaliforniya qubernatoru Gavin Newsom'dur. Onun ştatdan kənarda olan demokratlar tərəfindən dəstəklənməsi mümkün gizli kampaniya ilə bağlı fərziyələri artırır. Lakin o son açıqlamalarında bu iddiaları qəti surətdə təkzib edib. Potensial alternativ namizədlər siyahısında Illinois, Michigan, Colorado və Pensilvaniya qubernatorları da yer alır. Kamala Harris siyahıda olmalıdır, çünki o vitse-prezidentdir. Lakin onun güclü namizəd olduğunu düşünmürəm. Gavin Newsom isə tək Kaliforniya qubernatoru olduğu üçün deyil, həm də bir ton pula çıxışı olduğu üçün güclü rəqibdir. Qubernator Gretchen Whitmer də bu siyahıda mütləq olacaq, çünki Michigan əsas əyalətlərdən biridir. Illinois qubernatoru J. Robert Pritzker özünü mayələşdirə bilər. Son vaxtlar çox məşhurlaşan Pensilvaniya qubernatoru Josh Shapiro və Colorado qubernatoru Jared Polisin də adlarını çəkmək olar. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri noyabrın 5-nə təyin olunub. Trump və Biden təmsil etdikləri partiyalar tərəfindən dövlət başçısı postuna namizəd kimi irəli sürülmələri üçün lazımi sayda nümayəndə səsini toplayıb. Partiyalar onların namizədliyini yayaların sonlarında təsdiqləməlidirlər.